Bu videoya maksimum sizden 5000 like istiyorum. 150 kilo. Gedəcəyə bura, gedəcəyə bura. Salam aleyküm dostlar, hər vaxtınız xeyir olsun. Bugün Nəsinə məşqi ilə yenə sizin qarşınızdayım. Dostum Seymurla bir yerdə bugün sinə məşqi eləyəcəyik. Keçən məşq 140-145 kilo ilə sinəyə vurmuşdum. O video çox baxıldı, bəyənildi. Tələb olundu ki, ikinci video gəlsin və bu səfər çəkini biraz da artırım. Bəziləri deyir ki, 150 eləyə bilməz, bəziləri deyir ki, eləyər. İndi bugün yoxlayacaq 150 kilo ilə sinəyə vura bilirik yoxsa yox. Seymur da bir sizlə salamlaşsın. Salam aleyküm. Для русскоязычной аудитории хочу сказать, что сегодня мы с Рахидом проведем мощную тренировку на грудные. Поехали! Sol tərəf 30, dəmirin özü də 20 kilodur. 80 kilo ilə biz razmikanı elədik. Getdikcə çəkiləri artıracaq və çəkilər artdıqca sayı azaldacaq. Effektli olsun, həm də çox eləyə bilək deyə. В общем, план тренировки таков. Постепенно увеличиваем вес, уменьшаем количество повторений. И попробуем в конце пожать максимальный вес. Всё. Давай! Teşekkür ederim.
İnşallah. 160 olan videonu gözlüyün. Dostlar baxın, məşq edin. Məşqsiz qalmaq olmaz. Biz bugün 150-160 kilonu edirsə, bu bizim buraxmadığımız məşqlərin şotunadır ki biz bunları edirik. Məşq buraxsaydıq biz bunları edə bilməzdik, zəifləyərdik. Ona görə də məşq buraxmayın. Bugünkü gündə biz bu çəkini edirsə, hamısı çəkdiyimiz əziyyətin bəhrəsidir. Siz də məşqimizdən qalmayın. Bu videoya maksimum sizdən 5000 like istəyirəm. Kanala abone olup videonu beğenirsen bulunmasa özüne muayet olun.